Bu gün baharın bu gözəl çağında aprel ayının sonlarıdır. Ramazan bayramı biraz keçib, elimizə, yurdumuza bayram gəlib. Azərbaycan ailəsinin özəlliyi var, gözəlliyi var. Bizdə qonaq qəbul eləmək, dost evinə qonaq gəlmək, dost evinə gəlmək, danışmaq, qəbul eləmək Azərbaycan xalqının qonaqpərvərliyini göstərir. Bu gün də Rusiyadan Yaroslavl şəhərinə mənim 18 il, 17 il bundan qabaq toyunda iştirak elədiyim Vüsal qardaşımız mənim evimə qonaq gəlib, böyük qardaşı İlqar müəllimlə. Əslən Beyləqanlıdırlar, burada Ministro deyilən bir qəsəbədə olurlar. İndi bu saat hamı dolanışıq dərdindən də yaşamaq üçün kişi xeylağı, ev sahibi çalışmalıdır, eləməlidir. Vüsal Rusiyada yaşayır, dolanır, maşallah, gözəl ədəbli, əxlaqlı, gözəl ailə bacısıdır, yaxşı evlatları var. İlqar müəllim Beyləqanımızın ziyalılarındandır, maşallah. Mən çox sevindim, büyüyün Allahın dostu. Ki bu dostları, bu dostları gördüm. İlqar müəllim, xoş gördün. Nətərsə, çoxdan Çox sağ olun, görüşmürdük. təşəkkür edirəm müəllim. Çox şad oldum ki, bugün üçün evinizə biz gəldik, səni ziyarət elədik, səni canlı gördük, sənin o gözəl sözlərinə, hikmətli sözlərinə, dəyərli sözlərinə qulaq astıq. Siz elə xalqa, millətə lazımlı insansınız, xalq üçün, millət üçün dəyərli insansınız, çox gözəl insansınız. Allah sizi var eləsin, elimizin, oğlumuzun siyasi eləməsin. Təşəkkür edir sizlərə. Vüsal qardaşımızın da evlatları böyüyür, maşallah. Deyir ki, mənim toyumdan bəylər mənim iştirak eləmişsən, inşallah. İnşallah deyərlər. İnşallah. Az qalıb qollarım da həddi bulağa çatırlar artıq, indi böyüyürlər. Mən Allahdan arzu edirəm ki, ömrüm bu ahıl çağında, ömrüm bu şirin çağında. İnsan qocaldıqca həyat daha da gözəlləşir. Çünki bülbülün nəğməsi payızda çox, yazda çox gözəl olur. Payız toy adət, toy günləri, toy mövsümüdür. Elə yaz da elədir. Yaz tərəvətli, bahar tərəvətli ömür arzulayıram. Allah təala qədəm ərzi mübarək eləsin. Mən istəyirəm gələn şair desəm var, böyük çıxar. Şairin də dosta, qardaşa, tanışa, həm də nə hədiyyəsi kitab olur. Gileyli bəylər, sən açdığın qapıları kim bağlar ilahi? Maşallah. Sən açdığın qapıları kim bağlar ilahi? Qoy yaxşı insanların, yaxşı dostların qapısı həmişə dost üzünə açıq olsun. İlqar müəllim, onu sizə hədiyyə eləyirəm. Birini də Vüsal da çoxdan Çok sağ ol. görmürəm. Bundan qiymətli, bundan gözəl Vüsal hədiyyə da ola bilməz. Vallahi. Bunun Vüsal. dəyəri bilən üçün, buna qiymət verən insan üçün. Bundan nəsə öz üçün dəftə satma eləmək üçün insanlar üçün bunun dəyəri şey yoxdur. Bu da Azadlığın Mübarəkdir Qarabağ. Ay maşallah. Bu kitabı da Vüsal üçün hədiyyə edirəm. Bunu da Allah bana gözəl bir insan, gözəl söz adamı, gözəl Allah adamı, din adamı Vəli müəllim çap elətdirib. Təmənnasız. Allah Sağ Vəli olun. müəllimə can sağlığı Çok arzulayıram. sağ olun. Elə bir Allah razı olsun. kitab sizin evdə mənəm elə bil də. Hər aşağıda deyirsən Bəylər müəllim kitabıdır, Bəylər müəllim sözləridir. Kitabdan böyük hədiyyə yoxdur. Siz Beyləqan üçün, bütün Azərbaycanım üçün dəyərli insansınız, qiymətli insansınız. Allah sizi var eləsin. Yəni bir dünya ikinci bir belə bir Bəylər müəllim kimi, geri belə kimi şahid gəlməyəcək. Onu dəyər verir, onun Yox, qiymətli. Hər kəsin yeri var, hər kəsin özünün bir böyük Azərbaycan şairi. Şəhriyardan soruşurlar ki, ustad, sənin kitabında həm zəif şeirlər var, həm də qüvvətli şeirlər. Şəhriyar da ki, 20-ci əsrin Nizami Gəncəvisidir, Məhəmməd Füzulisidir. Deyib, Allahın cəlalından da olsun ki, o zəif şeirləri mən yazmışam, yaxşısını Allah yazdırıb. Heç kim deyənməz ki, mən şairəm, şeir yazıram. Nə qədər şeir yazsan, nə qədər hikməti kitab yazsan, Quran qədər qiymət ola bilməz. Tərif Quran üçündür. Kimin yaxşı bir şeiri varsa Allahdan gəlmədi, Qurandan gəlmədi. Ədəb, şeir, ədəb, əxlaqdır. Şeir, mədəniyyət, şeir, tərbiyədir. O insan xoşbəxtdir ki, onun qəlbində heç olmasa musiqi duyumu var, İlqar müəllim. Şeir anlayışı var. Peyğəmbərimiz də buyurub ki, şeir əzbərləyin ki, diliniz açılsın, yaddaşınız güclü olsun. Peyğəmbərə nasıl şairlərimiz gəlir hə? Valla. Hə, Nizami Gəncəvin kitabın birində deyir ki, şairə, alimə eyliyin hörmət, onlardır məndən sizə əmanət. Eylər ki, insanlar səhv-səhv düzəldi, Peyğəmbərdən sonra şairlər gəldi. Şair də gəlir, birinci nə yazsa Allahdan yaza, vətəndən yaza, valideyndən yaza, torpaqdan yaza. Allah təala günümüzü həmişə belə gözəl dostların əhatəsində eləsin və birinci sevincimiz bizim budur ki, Qarabağımız, torpaqlarımız geri qayıdıb. 300 ilə yaxındır ki, heç bir sərkərdə, heç bir dövlət başçısı Allaha güvənib, xalqa güvənib bu torpağı azad eləməyib.
Dövlət başçımız var olsun, Allah şəhidə rəhmət eləsin, qazilərimiz can sağ olsun. Həyat davam edir, həyatımız inşallah azadlığa doğru gedir. Sağ olun, var olun ki, qazilərimiz can sağ olun. Bəli, bəli, gəldiniz, görüşdük, elədik, mən də şad oldum Allah'ın olsun. Çox məmnun qaldı, Allah razı olsun.